Şanlı Zəfərin 5-ci il dönümü münasibətilə Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunda zəfər yürüyüşü keçirilib. Azərbaycan xalqının milli iradəsini və azadlıq uğrunda mübarizə əzmini nümayiş etdirən tədbir rəngarəng proqramları ilə diqqət çəkib. Azərbaycanın qədim və dözümlü yerli cinslərindən olan dilboz atları. Zəfər günü münasibəti ilə atların iştirakı ilə keçirilən yürüyüşdə xalqımızın döyüş ruhu, mərdlik və azadlıq uğrunda mübarizə ənənələri simvolizə edilib. Yürüyüş Soyuqbulaq qəsəbəsindən qoruğun adının əks olunduğu məlumat lövhəsinin qarşısından start götürərək qoruğun informasiya mərkəzinədək davam edib. Zəfər yürüyüşünün məhz Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində, Ceyrançöldə keçirilməsi dərin simvolik məna daşıyır. Belə ki, qoruğun yerləşdiyi qədim Ceyrançöl diyarı əsrlər boyu sərhədlərimizin keşiyində dayanan cəsur igidlərin, elat mədəniyyətinin və eləcə də atçılıq ənənələrinin deşiyi olmuşdur. Bu zəfəri bizə yaşadan şəhidlərimizin ruhu bugün şaddır. 30 il işğalda olan torpaqları öz canları bahasına aldılar və bu zəfəri Azərbaycan xalqına yaşatdılar. Hətta deyərəm, əsirlikdə qalan xarı bülbülümüzü öz xalqımıza qaytardılar. Zəfəri mübarək olsun Azərbaycanımız. Həmçinin zəfər yürüyüşü çərçivəsində təşkil olunan rəsm sərgisi, güləş və digər milli idman yarışları da Azərbaycan əskərinin iradəsini, gücünü və birlik ruhunu təcəssüm etdirib. Daha sonra qonaqların iştirakı ilə bizə şanlı tarixi yaşatmış şəhidlərimizin əziz xatirəsinə salınmış Zəfər bağında ağac əkmə aksiyası keçirilib. Oğlumu doğurdan da ruhunu bax bütün yerdə, göydə, dağda, hər yerdə onu gördüm. Bu zəfər gününü bizə yaşadan bütün şəhidlərimizə, Allahdan rəhmət diləyirəm, qazilərimizə, Ali Baş Komandanımıza, ordumuza, Allah sizləri var eləsin. Tədbiri keçirməkdə əsas məqsədimiz Vətən müharibəsində deməli iştirak edən qazilərimizin, şəhidlərimizin şücaətini xatırlamaq, onların əziz xatirəsini yad etmək, həmçinin Keşikçi Dağ ərazisində yerləşən abidələri təbliğ etmək olmuşdu. Beləliklə, Keşikçi Dağda zəfər yürüyüşündə tarix, təbiət və zəfər ruhu eyni səma altında birləşdi. Alməmməd Nəbiyev, Elmar Qasımov, Rauf Məmmədov, AzTV xəbər.